Texnofest'ten hər birinizi salamlayıram. Bugündən etibarən Texnofest Azərbaycan tədbiri start götürür. 26-29 may tarixlərində Bakı Bulvarı ərazisində və Crystal Hall'un gördüyünüz kimi ərazisində keçiriləcək olan Texnofest ilk dəfə Türkiyədə 2018-ci ildə başlayıb. Texnofest Azərbaycanda həmçinin hərbi texniki vasitələr nümayiş olunur ki, ziyarətçilər gəlib yaxından izləyə bilərlər. Asan Xidmət dünyanın ən böyük texnologiya festivalı olan Texnofest-də iştirak edir. Asan Xidmət həmçinin festivalın həm tərəfdaşıdır, həm də sosial yönlü müsabiqələrin təşkilatçısıdır. Asan Xidmət öz struktur və bölmələri ilə sərgi pavilyonlarında təmsil olunur. Bunların arasında InnoLand, İnnovasiyalar Mərkəzi, MyGov, Yaşad Fondu, ABAD, Elektron Hökumətin İnkişaf Mərkəzi və əlbəttə ki, Asan Radio. Asan Radio daha bir ilkə imza atır. Asan Radio Texnofest-də studiyası ilə təmsil olunan yeganə Azərbaycan radiosudur. Festival iştirakçıları Asan Radio studiyasını ziyarət edə bilərlər. Burada qonaqlara radionun imkanları barədə tanışlıq fürsəti yaradılır ki, gəlib bizi canlı olaraq studiyamızdan izləmək olar. Eləcə də qeyd edeyim ki, festival boyu hər gün Asan Radionun studiyasından həm radiomuz vasitəsilə, həm də ki, sosial media səhifələrimizdən canlı yayımlar da təşkil olunacaq. Texnoloji festivalında, ölkəmizin paytaxtında sizin hər birinizi salamlamaqdan qürur hissi keçirdirəm. Bizim için bir hayal ile başlayan ve etkisi sınırları aşan Texnofest Azərbaycana hoş geldiniz.